Hər vaxtınız xeyir. TV8-in efirində xəbər vaxtı. Studiyada mən Mehin Kərim. ABŞ prezidenti Donald Trump impiçment təhlükəsinin real olduğunu düşünür. Donald Trump impiçment təhlükəsinin real olduğunu düşünür. Bu barədə CNN informasiya agentliyi məlumat yayıb. Məlumata görə Trump məsləhətçilərlə söhbətləri zamanı impiçment elan edilməsinin çəkindiyini dilə gətirib. Prezident bunu Konqresin demokratların nəzarətinə keçəcəyi halda baş verə biləcəyini qeyd edib. Ankara ilə Tehran arasındakı əməkdaşlıq ABŞ və İsraili narahat edir. Bunu Rusiya Postsovet Araşdırmalar Mərkəzinin siyasi eksperti Fərhad İbrahimov İran prezidenti Həsən Ruhaninin açıqlamasını şərh edərkən bildirib. Türkiyə və İranın yaxın şərq regionunun iki lideri olduğunu deyən İbrahimov, ortaq maraqların bu ölkələri birləşdirdiyini söyləyib. İki ölkənin bəzi geosiyasi məsələlərdə fikir ayrılıqları var. Xüsusilə Suriyadakı böhranın həlli məsələsində. Ancaq bu məsələdə belə Rusiya diplomatiyasının səyləri nəticəsində Türkiyə və İran danışıqlar masasına oturdu. İki ölkə Astana prosesi platformasında bir-birinin fikirlərinə qulaq asır və konsensus əldə edir. Bu əməkdaşlığın iqtisadi tərəfi də var. 2016-cı ildə İrana sanksiyalar ləğv edildikdən sonra Türkiyə bu ölkəyə intensiv şəkildə sərmayə qoymağa başlayıb və müəssisələrini genişləndirib. Ancaq ABŞ-ın mövcud İran siyasəti Türkiyə iş adamlarına, İran iqtisadiyyatına sərmayəni genişləndirməyə mane oldu. 2018-ci ilin yanvarından noyabrına qədər Gürcüstanı 8,1 milyon nəfər ziyarət edib. Bunu jurnalistlərə açıqlamasında Gürcüstanın Milli Turizm Administrasiyasının rəhbəri Georgi Çakavadze deyib. Onun sözlərinə görə bu, keçən ilin analoji dövrü ilə müqayisədə 11% çoxdur. O, Gürcüstana səyahət edən turistlərin sayının isə 4,4 milyon nəfər təşkil etdiyini bildirib. Bu isə keçən ilki göstəricidən 17,2% çox olub. Çakavadze Gürcüstana, xüsusilə Cənubi Koreya, Çin, Belarus, İsrail və Qazaxıstandan gələn turistlərin sayının artdığını deyib. Turist sayı ölkə gəlirlərinin 19,9% artmasına səbəb olub. Belə ki, bu ilin ilk 10 ayında Gürcüstanın turizmdən gəliri 2,8 milyard dollar olub. Gürcüstanın boz kardinalı milyarder Bidzina İvanaşvilinin sərvəti 180 milyon dollar azalıb. Məlumata görə, İvanaşvili böyük miqdarda etkisinə rəğmən dünyanın ən zəngin insanların reytingində 25 pillə irəliləyərək 270-ci yerə yüksəlib. Onun sərvətinin hazırda 5,62 milyard dollar təşkil etdiyi bildirilib. Qeyd edək ki, İvanaşvili hazırda Cənubi Qafqazın yeganə rəsmi milyarderidir. O, Gürcüstandakı son prezident seçkisində özünün Gürcü Arzusu Partiyasının mövqelərini itirməməsi üçün xeyli miqdarda vəsait xərcləməli olub. ABŞ-ın Texas ştatında qeyri-adi hadisə baş verib. Bu barədə növbəti reportajımızda. 31 yaşlı Aaron Urbanski adlı bir nəfər Texasda kilsələrdən birində uşaqlar üçün hazırlanmış Şaxta Baba ilə Nahar layihəsinə etiraz edib. O kilsənin qarşısında qışqıraraq uşaqlara Şaxta Baba saxtadır deyib. Ailələrin narahat olduğunu görən kilsə işçiləri polisə zəng vurub və Aaron həbs olunub. Dekabrın 8-də Quba rayonu 2-ci nüqədində yaşayan 1961-ci il təvəllüdlü Heybət Heybətov qarnından və kürəyindən bıçaqlanıb. Heybətov Quba rayon xəstəxanasına yerləşdirilib. Hadisəni törətməkdə şübhəli bilinən həmin kənd sakini 1986-cı il təvəllüdlü Mehman Balayev saxlanılıb. Dekabrın 10-da Heybətov müalicə olunduğu xəstəxanada vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar aparılır. Bununla da xəbərlər buraxılışımızın sonuna gəldik. Siz isə TV8 izləməkdə davam edin.